Zaten selam aleyküm. Aleyküm selam. Necəsən? Elhamdülillah yaxşıyam, sən necəsən? Mən də elhamdülillah yaxşıyam. Zaten qabaqdan 8 mart gəldi. Deyirlər ki, belə bir bayram var, 8 mart bayramı. Bu vaxt sən nə deyə bilərsən? Hara getdin? Hə, nə deyə bilərsən bu haqda? Hə, 8 mart haqqında mən deyə bilərəm ki, əslən çox şey deyə bilərəm. Dinimiz nə deyirsə, onu edilmək lazımdır. Aha, dinimiz nə deyir bəs? Dinimiz deyir ki, bizim dinimiz ancaq namazın bayramında, bir də qurban bayramı, başqa bayramları biz qeyd etmirik. Allah sənə razı olsun. Teşekkür ederim. Alnıma ne oldu bəs? Alnıma toxunma, başıma deyim. Allah razı olsun, sağ olun. Bakın sağ olun.